Türkiyədə saxlanılan Azərbaycanlı iş adamı Mübariz Məncumov məhkəməyə aparılıb. Uinkolog Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Palmar Şirkətlər qrupunun prezidenti hakim qarşısına çıxarılıb. Məhkəmə onun barəsində həbs qərarı verib. Onunla birlikdə saxlanılan şirkətin meneceri Nuray Nurcahan Peker polis nəzarətinə verilməklə şərti azadlığa buraxılıb. Xatırladaq ki, Mübariz Məncumov martın 15-də İstanbul Prokurorluğu tərəfindən FETÖ ilə bağlı araşdırma çərçivəsində saxlanılıb. Həmin gün iş adamına məxsus evlərdə axtarış aparılıb.